tanınmış ekstrasen Sirəddin Rzayevin Axar Azər müsahibəsini təqdim edirik. Ukrayna-Rusiya müharibəsinin 30 gündən çox çəkməyəcəyini demişdiniz. 44 gündür müharibə hələ də davam edir. Bu barədə nə demək istərdiniz? Konkret bir tarix ay verilmirsə belə proqnoz vermək çox asandır. Xeyr, müharibə 2023-cü ilə qədər qalmayacaq. Amma konflikt 2023-cü ildən sonra da davam edə gərginlik uzana bilər. Müharibədə hansı ölkə qalib gələcək? Bununla bağlı diaqnozunuz nədir? Mən demirəm, Ukraynanın ya da Rusiyanın tərəfindəyim. İstənilən halda müharibə pisdir, alqışlanılır. Amma bu müharibədə Rusiya qalib gələcək. Rusiya öz istəklərinə çatacaq. Sizcə Rusiya nüvə silahından istifadə edə bilərmi? Bəli, edə bilər. Bir insanı küncə sıxışdıranda özünü də öldürməlidir başqasını da. Bu reallıqdır. Düşünün ki, Rusiya məğlub olur və nüvə silahını istifadə etmir. Belə bir şey mümkün deyil. Rusiya Azərbaycanla Ermənistan arasında yekun sülh müqaviləsinin imzalanması üçün lazım olan şəraitin yaradılmasına kömək etməyə hazırdır. Oxu24.com RİA Novosti istinadən xəbər verir ki, bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov aprelin 8-də Moskvada Ermənistanın Xarici Siyasət İdarəsinin rəhbəri Aratat Mirzoyanla birgə keçirdiyi mətbuat konfransında deyib. Biz ümid edirik ki, tərəflər arasında sərhədlərin delimitasiyası və demarkasiyası üzrə komissiya tezliklə yaradılacaq, o bildirib. Qeyd edək ki, bugün Moskvada Rusiya və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş olub.